Aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərlər və Abşeron rayonunda dövlət və özəl bağçaların fəaliyyəti dayandırılıb. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına uyğun olaraq bu barədə yerli icra hakimiyyətləri müvafiq sərəncam verib. Əhməd Cümoğlu Əhmədzadə Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Milli Məclisin sabiq deputatı Rəfail Cəbrayılov həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Ona Cinayət Məcəlləsinin 178.3.2-ci külli miqdarda ziyan vurmaqla dələduzluq maddəsi ilə ittiham elan edilmiş və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Rəfail Cəbrayılov vətəndaşdan 240 min manat məbləğində pul vəsaiti alaraq şəxsi ehtiyaclarına sərf etməsi barədə əsaslı şübhələr müəyyən edilib.